Amma mən konkret olaraq bax burada ad çəkib deyirəm. Elçin Qədirli əgər o mandatı qəbul edib gedirsə, bir mənalı şəkildə saxtakardır, bir mənalı şəkildə ittiham olunmalıdır, bir mənalı şəkildə ictimai rəy tərəfindən linç olunmalıdır. Eyni zamanda da adam verdiyi sözü tutmayıb, biz bu adamları ifşa eləməliyik, biz bu adamları cəmiyyətə göstərməliyik ki, bu adamlar baxın budur. Yalandan saxtakarlıq eləyib deyir ki, ay nə bilim, məni söyənlər məni dinləyəcəklər falan filan filan, mən onlarla əlaqədə olacam, onları da eşidəcəm. Hardadır da, hanı bu adam, ona söz deyə biləcək adamların, ölkədə nüfuzlu aktivistlərin 95%-in bu adam blok atıb. Hardan dinləyəcək, hardan eşidəcək ki, ölkədə nə baş verir? Hardadılar bu adamlar, bu adamlar niyə səslərini çıxartmırlar? Amma danışanda deyirlər falan filan filan filan, 50 dənə səbəb gətirirlər, 50 dənə bəhanə gətirirlər. Güya bu adamlar intellektualdırlar, güya bu adamlar tarixi, elmi, siyasəti falan qat-qat üstün bilirlər. Hamısı saxtadır, makyajdır.